Salam. Azərbaycan dilində xəbərlər proqramı müəmmənin 20.00 olan buraxılışı efirdədir. Stüdyada Nino Paşayevadır. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan zəlzələdən zərər çəkmiş 10 əyalətdə 3 aylık fövqəladə vəziyyət elan edib. Türkiyə Prezidenti zəlzələlər nəticəsində həlak olanların sayının 3549 nəfərə çatdığını, təbii fəlakətdən zərər çəkmiş bölgələrdə isə 13 milyona qədər insan yaşadığını bildirib. Son məlumatlara görə Türkiyədə geniş miqyaslı təbii fəlakət nəticəsində 22 mindən çox insan xəsarət alıb. Axtarış xilas etmə əməliyyatı çərçivəsində xilas edicilər 8 mindən çox insanı xilas ediblər. Zəlzələlər 6 mindən çox binanı dağıdıb. Türkiye'de oynayan Gürcü futbolcular görüşe gitmiş Gürcü klublarının özürleri ve hakimler tehlikesizliktedirler. Bu barada 1. kanala Futbol Federasyası'nın baş katibi David Muciri danışıb. O, Gürcistan Futbol Federasyası'nın Türkiye'de oynayan Gürcü futbolcular, Gürcü klubları ve hazırda təlim məşq prosesinden geçen hakimlerle əlaqə saxladığını bildirib. Xoşbəxtlikdən onların heç birinin hayatı təhlükədə deyil. Ən çətin vəziyyət Gürcü legioner Sabah Lubjanidze'nin oynadığı Hatay Spor Futbol Klubundadır. Onun 4 komanda yoldaşı xəsarət alıb, idman direktorunu isə hələ də axtarırlar. Çekiliş grubu zelzeleden zarar çekmiş Türkiye'dedir. Nodar Çaçua, Georgi Kikvadze, Irakli Gedenidze ve Pata Gotsadze Gürcistan'dan avtomobille felaket bölgesine gidipler. Gürcistan'ın qanunverici orqanında Türkiyədə həlak olanlar bir dəqiqəlik sükutla yad edilib. Parlamentin sədri Türk xalqı ilə həmrəy olduğunu bildirib. Baş vermiş hadisə ilə əlaqədar başsağlığı verib. Deputatlar tərəfindən dəstək bəyanatları səsləndirilib. Türkiyədə baş verən dağıdıcı zəlzələ ilə əlaqədar Türkiyənin Tbilisi'deki səfirliyində başsağlığı kitabı açılıb. Fevralın 10-una qədər istəyən hər kəs başsağlığı kitabına ürək sözlərini yaza bilər. Tbilisi meri bugün diplomatik missiyada olub. Kaxakalacı səfir Ali Khan Orbayla görüşüb və Türkiyədə baş verən faciə ilə bağlı başsağlığı verib. Paytaxt meri Türkiyədə baş vermiş dağıdıcı zəlzələ qurbanlarına görə dərin məyusluq hissi keçirdiyini ifadə edib və başsağlığı kitabına ürək sözlərini yazıb. Hökumət administrasiyası yaxınlığında Mikhail Saakashvili'nin cəzasının təxiri salınması tələbi ilə etiraz aksiyası keçirilir. Vahid Milli Hərəkatın üzvlər və tərəfdarları əraziyə toplaşıblar. Aksiyada partiyanın seçilmiş sədri Levan Xabeyşvili iştirak edir. Qurculuq strategiyasının üzvləri və Zurab Girçi Caparici etiraza qoşulub. Milli Hərəkat tərəfindən parlament fəaliyyətinin dayandırılması yenidən qarşı durma mövzusudur. Nikam Əliyə bu halda parlament fəaliyyətinin müvəqqəti dayandırılmasının effektli olmayacağını bildirib. Partiya parlamentdə qalsa, o zaman deputatlar binanın içində mübarizə aparmalı və diskomfort yaratmalıdırlar. Partiya parlamenti tərk edirsə, çıxmalı və parlamentarilər parlamentdən kənardan mübarizəyə qoşulmalıdırlar. Boykot rejimində olmaqla yalnız hakim partiyaya rahatlıq yaradırıq, deyə Nikam Əliyə yazır. Xatiyyə Dekanoidze isə nə parlamentə, nə Sakrebul olaraq boykot elan edilməsi, nə də mandatların buraxılması ilə razılaşdığını bildirir. İndi ən əsası hadisələrə rasional baxmaq və tərəfdaşlarımızın etibarını itirməməkdir. Biz tərəfdaşlarımızın əhval ruhiyyəsini bilirik. Prosesin radikallaşması yanlış getsə, bu partiya və Mişə üçün olduqca ağır problem olacaq, deyə Dekanoidze yazır. Gürcistanın baş naziri İrakli Qaribaşvili Avropa İttifaqının Cənubi Qafqaz və Gürcistana böhran məsələləri üzrə xüsusi nümayəndəsi Cenevrə Beynəlxalq Danışıqlarının həmsədri Toivo Klarla görüşüb. Görüşdə regionun və dünyanın təhlükəsizlik mühiti və çağırışlarına toxunulub. Azərbaycanın hərbi əsirləri azad etməsi və bunun müqabilində Ermənistanın minalanmış ərazilərin mühüm xəritələri verməsi ilə nəticələmiş Gürcistanın uğurlu vasitəçiliyi bir daha vurğulanıb. Həmçinin Tbilisi'de Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü keçirilib. Başnazir regionda sülhün və sabitliyin təmin edilməsi üçün qonşu ölkələr arasında vasitəçi rolunu yenə də oynamağa hazır olduğunu bildirib. Xarici İşlər Nazirliyində Cenevrə Beynəlxalq Danışıqlarının həmsədirləri ilə görüş keçirilib. Gürcistan tərəfdən görüşə nazirin birinci müavini və Cenevrə danışıqlarında
Gürcistan nümayəndə heyətinin rəhbəri Laşa Darsaliyə rəhbərlik edib. İclasda Cenevrə Beynəlxalq Danışıqlarının Avropa İttifaqının vasitəçiliyi ilə bağlanmış 2008-ci ilin 12 avqust tarixli ateşkəs sazişinin Rusiya tərəfindən yerinə yetirilməsi məsələsi ilə bağlı beynəlxalq təşkilatların iştirakı ilə Gürcistan və Rusiya arasında danışıqlar üçün yeganə platforma kimi ləngimə olmadan və səmərəli işləməsinin vacibliyi vurğulanıb. Bu kontekstdə Cenevrə Beynəlxalq Danışıqlarının gündəliyində duran əsas məsələlərə Rusiyanın ateşkəs razılaşması üzrə beynəlxalq öhdəliklərini yerinə yetirməsi, məcburi köçkünlərin və qaçqınların təhlükəsiz və ləyaqətlə geri qayıtmasına diqqət yetirilib. Başnazir Toyevo, PLAR və BMT və ATƏT-in Cenevrə beynəlxalq danışıqlarındakı nümayəndələri ilə görüşdə Gürcistanın işğal olunmuş ərazilərində mövcud vəziyyəti müzakirə edib. Münaqişələrin sülh yolu ilə həllinin vacib olduğu qeyd olunub. Bu kontekstdə Cenevrə beynəlxalq danışıqları formatında effektiv nəzərə çarpacaq nəticələrin əldə edilməsinin vacibliyi, həmçinin Qalinin insidentlərinin qarşısının alınması və onlara reaksiya mexanizmi ilə bağlı görüşlərin yenilənməsinin vacibliyi vurğulanıb. İraqlı Xaribaşvili münaqişənin sülh yolu ilə həlli prosesində göstərdiyi şəxsi səylərə görə Toyvuklara təşəkkür edib və Gürcistan hökumətinin münaqişəni sülh yolu ilə həlli siyasətinə sadiqliyini bir daha təsdiqləyib. Bu sizə 20.00 üçün çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.